Çoltan kubat. Ha, bakın görüyor. Ailenizin şeyle bir mənə niye yalan danışırsınız? Baxın, mənə uzatdığınız bu da Abbas Quliyev, Sultan Qubat, Nəriman Uşxəliyev. Bura mənə yazırsınız, mənim şəxsiyyət vəsiqəmin nömrəsini. Abbas və Sevinç Hanım. Sevinç yoxdur. Sevinç yox, Abbas və Sevinç Hanım. Mən bu dairədəyim. Baxın, sizdə mənim əvəzimə qol çəkilib. Mənim əvəzimə bax, budur. Bir nəqə qədər şor səsi ikinci döngə. Abbas və Sevinç Vagif qızı. Baxın, qol çəkmişsiniz. Mən çəkməmişəm, mənə buranı göstərirsiniz. Bax, buranı göndərir. Məni buranı göstərirsiniz. Utanmırsınız. Utanmırsınız. Niye sakın ki arağı eləyirsiniz? Mənim əvəzimə qol çəkdirək. Heç gəl çəkməyibsə, bəs bu qol kimindir? Hanı ömür qardaşım? Sizsiniz, hara baxırsınız? Mən buradayım, gəlmişim əvəzimdən səs veriblər. Hara baxırsınız? Mənim əvəzimdən başqa adam qol çəkib gedib. İndi gəlmişim, Abbas və Sevinç layiqlısı mənim. Mənə uzadır bunu. Abbas Quliyev soldan qubadı uzadır ki, mən bura qol çəkim. Bax, bu mənim qolum deyil. Gətirin şəxsi vəsiqəmi, göstərin mənim qolum nədir. Siz kimsiniz? Mən sədriyəm. Məntəqə sədrisiniz. Bax, niyə icazə verirsiniz? Adamlar da mən icazə verməyəm. Ola bilər səhv səhv eləyə bilməz yəxanım. Məndən bir başqa bir kişini və məndən 20 yaş böyük bir kişinin necə səhsanı olur? Niyə məcbur edirsiniz? Müəllimlərə gəlir bu vəziyyətə düşürlər. Niyə məcbur edirsiniz ki? Çörək buna görə gəlirlər və bu cür utanmalı olurlar. Heçmədən çölə çıxmalı. Burada qalmaşım. Burada seçkilər. Ha, görürəm, necə xidmət edirsiniz. Saxlaşdırma xidmətlisə. Gəlirlər, səs verirlər, gedirlər. Gör, git, bu kirin bütün səsi verirlər. Mənim yerimə kim səs verib ki? Təşkil yaratmağa, seçki pozulmağa. Yox, mənim yerimə kim səs veribdi? Sən yerimə heç kim vermirdi. Gəl özüm yer səsini. Yuxarı köşə. Dur.